İmkanlar sənə doğru şuarıyla ucqar kəndlərdə yaşayan gənclərə fürsətlər qazandırmaq üçün yola çıxan Səyyar Gənclər Xidməti bu dəfə yolunu Ağdaşdan salıb. Gənclərin ekologiya, vətənpərvərlik, sahibkarlıq, karyera və rəqəmsal alətlərdən effektiv istifadə mövzularında peşəkar şəxslərlə, eləcə də tərəfdaş qurumların nümayəndələri ilə görüşləri təşkil edilib. Gənclər siyasəti və dövlətçilik, zərərli vərdişlərə yox deyək, peşə seçimi və karyera mövzularında təlim sessiyaları keçirilib. Həmçinin vətənpərvərlik mövzusunda Xəmsə intellektual oyunu Azərbaycan xəritəsinin puzzle lövhə üzərində qurulması, stolüstü futbol və labirint yarışı keçirilib. Fəal gənclər mükafatlandırılıb. Eyni zamanda layihənin bu il 10 şəhər və rayonda icrası nəzərdə tutulur.